Sən qadınsan, sən qızsan və işlərində hicablı, nə bilim, örtülü xanımlarımız da var idi. Bu iyrəncdir. Və bunu bizə kim məcbur edir ki, biz belə olaq? Niyə? Niyə bu üzdən iraqlar bu gün gündəmdədir? Bunu kim, hardan idarə eləyir? Necə idarə eləyir? Yaxşı, məni niyə idarə eləyə bilmirlər ki, mən o üzdən iraqları görən geyim onların yanında durum şəkil çəkdim? Çünki ləyaqət önəmlidir. Ailədən gələn tərbiyə, Rusun bir sözü var, struna. Məğzi önəmlidir, şəxsiyyət məğzi var. Və bu gün həmin o üzdən iraqlar sizin dediyiniz at oynadırlar. Çünki bunlar hardansa maliyyələşirlər, hardansa bunlara arxa duran, dayaq duran, bunları gətirib adam sayan var, bunları adam eləyən var. Və mən fikir verirəm, rəylərdə onu söyən insanlar daha sonra onun canlısını ona hədiyyə atırlar. Bəli, bəli. Milyona yaxın insanlar baxır onların canlısına. Üzr istəyirəm, mən biraz kör-kobud adamam. Tüpürürlər stəkan içinə, sonra da onu içirlər. Niyə? Necə olur? Necə olur? Bayaq dediyim şəxsiyyətsizlik budur. Bax, o dünənləri bir gözəl bir söz dedi ki, nə kimlərinsə şəxsiyyət vəsiqəsi falan dedim, o cür insanlar. Dedim, ümumiyyətlə gəlin şəxsiyyət vəsiqəsinin adını dəyişək. Çünki şəxsiyyət vəsiqəsi şəxsiyyətdə olar. Elə insanlar var ki, onlar şəxsiyyət deyirlər. Ona niyə şəxsiyyət vəsiqəsi? Türkiyədə çox gözəl bir söz var. Kimlik. Bəli. Kimlik kartı. Elə insanların kimlik kartı ola bilər, onların şəxsiyyət vəsiqəsi ola bilməz. Şəxsiyyət böyük sözdür. Hər yoldan ötən gədə-güdə şəxsiyyət ola bilməz ki, onun vəsiqəsi də olsun. Mümkün deyil. Amma Allah Taala hər bir yaratdığını şəxsiyyət potensialında yaradır. Səndən şəxsiyyət olmursa, deməli sənin dədəndə bu olmayıb. Dədəndən ananın bətninə bu keçməyib, ananın bətnindən bu dünyaya bu şəxsiyyət gəlməyib. Amma Allah Taala hər kəs o potensialı verir. Sən şəxsiyyət ola bilmirsənsə, günah sənin özündədir, ailəndədir. Onu cəmiyyətdə axtarma. Və sən şəxsiyyətsizliyinlə təəssüflər olsun ki, cəmiyyəti də şəxsiyyətsizləşdirirsən.